Tərkibindəki zəngin Y vitamini ilə diqqət çəkən zeytun yağı nizamlı olaraq istehlak edildikdə öd yollarının açılmasına, qara ciyərin stimullaşdırılmasına və təmizlənməsinə kömək edir. Limon turşusu ilə zəngin olan limon qara ciyər fermentlərini aktivləşdirir və qara ciyərin zədələnməsini minimuma indirməyə kömək edir. Hər səhər ac qarına bir xörək qaşığı zeytun yağına 2 damcı limon sıxaraq istehlak edildikdə bədəndə toksinləri çıxarmaq asanlaşır. Nəticədə həzm sistemi yaxşılaşır və dəri problemləri azalır. Bu qarışıq öd daşı əmələ gəlməsinin qarşısını almaq üçün də faydalıdır. Müntəzəm olaraq bu qarışından istifadə etdikdə qara ciyərdə yığılmış toksinləri də çıxarır. Bununla belə limonun yüksək turşu tərkibinin mədə problemlərinə səbəb ola biləcəyini xatırlamaq lazımdır. Ona görə də bu təbii kokteyli ayda bir dəfə etmək məsləhət görülür.